Son zamanlar Azərbaycan kino sənətinin inkişafında canlanma hiss olunmaqdadır. Belə ki, həm dövlət qayğısı, həm də yetişməkdə olan nəslin tələbatı bu prosesi labüd edir. Ölkəmizdə kino sayəsində canlanma dövlət sərhədlərindən kənarda da təzahürünü tapmaqdadır. Dünya mədəniyyət mərkəzlərindən biri olan Moskvada Hokka filminin təqdimatı da bunu açıq sübutdur. Rusiya paytaxtında filmdən əvvəl mətbuat konferansı təşkil edildi. Layihə rəhbəri Oktay Əliyev Azərbaycanda kino sənətinin yüksəlişindən söz açaraq, hələlik komediya janrına tələbin üstünlük təşkil etdiyi üçün təklifin də bu yöndə olduğunu qeyd etdi. Baş rolların ifaçıları Dilarə Əliyeva, Vüsal Murtuzəliyev və 77 dəqiqəlik filmin ssenari müəllifi və baş prodüseri Fariz Əliyev çəkiliş zamanı yaşadıkları təəssüratları bölüşdükdən sonra tamaşaçıları maraqlandıran sualları cavablandırdılar. Moskva İctimai Təşkilatlar Arasında Əlaqələr Evində keçirilən təqdimat Azərbaycan Rusiya Federasiyasının səfirliyinin dəstəyi və Azərbaycan Mədəniyyətinin İntibah və İnkişaf Fondunun təşkilatçılığı ilə baş tutdu. Facebookda tanış olan iki gəncin görüşündən və qız qaçırmadan bəhs edən film Moskvalı tamaşaçıların gülüşü və alqışları ilə müşahidə olundu. Qadınla yola çıxanda maşınında meyid olmaz. Yaxşı olan qadın yolunda meyid olar. Və əsas odur ki, belə alqışlar, belə sevinçlər biz hiss elədik. İnandırım sizi ki, bizim üçün bundan yaxşı bir fərəh hiss olmazdı və buna görə də bütün təşkilatçılara, əziyyəti keçənlərin hamısına təşəkkürümü bildirirəm və bura zəhmət çəkib gələn tamaşaçılara da təşəkkür bildirirəm və nəzərinə çatdırıram ki, tezliklə daha yaxşı və daha böyük olacaqdır. Ona görə də yenə biz gələcəyik, gözləsinlər mütləq olacaq. Atmacalar, ifadələr, filmdə yaradılmış obrazlar fərqliliyi və özünü məxsusluğu ilə seçildi. Mən qaz tanıyanam. Sən ki, o boyda Facebookda gəlin, ibini mənə tapdın. Mən onu da bildim ki, sən qaz tanıyansan. Film çəkdik ki, tamaşaçılara ürək dolusu bir gülüş bəxş eləyək. Bugün özünüz də şahidi olduğunuz ki, ürəkdən gələn gülüşlərlə, gülüş səsləri ilə zal büsbütün bürünmüşdü. Aktyor üçün bundan böyük uğur yoxdur düşünürəm. Tamaşaçını güldürmək istəyirsən və o ürəkdən gülür. Çox sevincliyəm, sevincimin həddi hüdudu yoxdur. Ən azından ona görə ki, kifayət qədər tamaşaçı gəldi bugün bizim filmimizə baxmağa. Uğuru sevirəm. Uğurun neçə illərdir ki, daima yol yoldaşımdır. Beləcə də davam eləsin. Bakıda bu film çox gözəl qarşılandı. Yəni, kifayət qədər say əldə etdi. Yəni, tamaşaçılar çox sevdi. Amma Moskvada siz tam başqa istərdiniz. Özü də filmi çox sevdilər. Yəni, siz özünüz də zaldaydınız, bilirdiniz ki, zarafatları necə reaksiya verirdilər, necə gülürdülər. Bu, mənə çox sevindirdi bir ssenarist kimi. Yəni, qarşıda gələn yəni filmlər adamı böyük bir stimul verir. Ona görə də gələn bütün tamaşaçılara öz minnətdarlığımı bildirirəm. Filmin təqdimatı çox əla, möhtəşəm keçdi. Təqdimat mərasimi filmin yaradıcı heyətinə tamaşaçı təşəkkürü və xatirə şəkillərinin çəkilişi ilə sona yetdi. İqbal Rüstəmov, Hikmət Külverdiyev, İntiraz Moskva.